2017-ci ilin mart ayı ərzində SOKAR tərəfindən müştərək müəssisələr və əməliyyat şirkətləri istisna olmaqla 17.029 metr qaz mənşəyi həyata keçirilib. Bu sahədə görülmüş işlərin 14.825 metri istismara, 2.204 metri isə kəşfiyyata aid olub. Ümumiyyətlə, 2017-ci ilin yanvar-mart aylarında SOKAR üzrə müştərək müəssisələr və əməliyyat şirkətləri istisna olmaqla 35.613 metr qaz mənşəyi görülüb ki, bunun da 33.409 metri istismara, qalanı isə kəşfiyyata aid olub. 2017-ci ilin mart ayında qazmadan alınmış 4 il ərzində isə 17 quyu tikinti işlə başa çatdırılaraq mədənçilərə təhvil verilib.